çəkinəyəm. Yaxşı, sətə deyəm. Bəs niyə hər şey belə soğudundur? Sənə bu qədər yandı. Yəqin bunların nə işə ehtiyacı var? Axı, axı nədir sizi bu hala salan? Maraqlıdır. Sən kəpənəksən. Günün var. Bəs nədir səni belə qəmgin edən? Sənə nə olub belə? Boşana, əməliyyat lazımdır. Bu əməliyyat onun bütün həyatını dəyişdirə bilər. Əməliyyat olmasa, həyat boyu şikəst qalacaq. Necə? Şikəst? Yəni, yardım edən bir kimsə tapılmır. Bəs, qohum, qonşu. Axı, sizin ətrafınızda bu qədər insan var. Məgər onlar bunu görmürlər? Sən də qəmgəsən. Mən biləm axı sən. Bu il universitetə qəbul olmuşsan. Mən də sevindim ki, səni gəlib xoşbəxt görəcəm və mənim əhvalım düzələcək. Hə, sevinirəm. Amma təəssüf ki, bunun mənə dəxli yoxdur. Ödəmiş haqqını verə bilmirəm. Yaşıdların müəllim yanına getdiyi halda dərslərimi buraxmadan öz gücümlə oxudum. Və Allahın yardımı ilə qəbul oldum. Amma ödəniş haqqını verə bilmirəmsə, hansı tərəfə bankdan danışmaq olar? Hə, Yalaca, məktəbə gedirsən, gecikmirsən ki. Mən məktəbə gelmək istəmirəm, əlqablarım zirindir. Yenə də mənə məktəbdə uşaqlar güləcəklər. İnşallah ayaqqabı da alarım. Şükür Allah'a ki, bugün yağış yağmır. Hava qurudu. Gidək mən Firuzun yadigarlara. Mənim gül balam. Nəsə bir kefsən, yoxsa pis qiymət almışsan? Papan ölüb məyər, birdən nəyəsə ehtiyacın olar, ha? De, papa, sən üçün bu saat alırsın. Mənim qartal oğlum. Hə, ata, alarsan, hə de, eləyərsən. Sən hə de, mən də deyəcəm nə istəyirəm. Hə, əlbəttə mənim kişi balam. De gəlsin. Ata, Məhbubə nənəgilin qonşusundakı ailə var, ha? Hansı ailə? O, qoltuqlu ağızlı gəzən uşaq var, ha? Hə. Onun vəziyyəti get-get ağırlaşır. Və ona təcili əməliyyat lazımdır. Yoxsa gec ola bilər. Ata, bayaq gördüm, ürəyim elə ağırdı ki, yazıq uşaq yaman üzülübü. Nə? Onlar yeməyi çörək güclə tapırlar. Sən hansı əməliyyatdan danışırsan? Heç bilirsən, ona nə qədər pul lazımdır? Hələ də və dərmanı demirəm. Ata, axı nə olardı ki, onu öz klinikanızda pulsuz əməliyyat dilətdirərdiniz? Ay, bala, pul var. Sən nə danışırsan? Ağzın üstü yerdədir, onun kimləri çoxdur. Hər kəsə əməliyyat etsək, bizdə pul qalar. Ata,
Ay ata, axı niyə belə düşünürsən? Axı o insanlara necə laqeyd qalmaq olar? Axı oğlunun yerində mən də ola bilərəm. Kim? Axı kim zəmanət verir ki, sabah mənim başıma eyni hadisə gəlməyəcək? Eh! Sən necə də gözəlsən? Mən necə də gözəlim? Ana! Ay mənim canım, gözüm, mamanın quzu balası. Gəlsin görüm dərdin nədir, niyə belə fikirlisən? De mama bu saat sənin üçün eləsin. De mamanın quzu balası, hələ bax gör, sənin üçün nələr almışam. Anaca, mən bilirdim ki, sən mənə başa düşəcəksən. Ana, o qonşumuzdakı Məhbubə nənəni tanıyırsan? Oğlu vəfat etdikdən sonra iki balaca nəvəsini saxlayır. Birinin ayaqqabıları cırılıb, o birisinin isə köynəyi elə balacalaşıb ki, əyninə belə güclü olur. Biz bir gün kartof yedikdə də, yemədikdə də, onlar onu sevinclə qarşılayırlar. Ancaq biz isə evdə bircə gün ət yeməyi yemədik də, sanki heç bir şey yeməmişik. Ana, səncə biz ona kömək edə bilərik? Ay bala, sən nə danışırsan? Bizi dilə dişə salmaq istəyirsən? Deməzlər ki, bəxtəvər başına həm yer, həm də yedizdirir. Anacan, axı onlar da uşaqdır. Sənsə anasan, onların halına, ən çox sənin üzüləcəyinə, narahat olacağına ümid edirdim. Amma sən demə yanılmışam. Cəmaatın nə düşünəcəyini fikirləşirsən. Halbuki hər ay gözəllik salonlarında xərclədiyim pula Məhbubə xala kimi neçə ailənin aylıq xərcini qarşılamaq olar. Kaş ki biləydin bizə verilən ruzidə kasıbların, miskinlərin də payı var. Azad, ay Azad. Nə olub, qoymazsan ki, sən də işimiz görə. Sözümü deyirəm. Məhlədəki Mehdini tanıyırsa, o da sizin kimi insta qəbul olub. Nə olsun ki, o qəbul olmalıydı. Nə vaxt baxırdın əlində kitab? O başa, bu başa, o başa, bu başa. Qəbul olub, ancaq ki, institut haqqını verə bilmədiyi üçün sənin kimi tələbə olmayacaq. Deyir ki, mən ailəmə yük olmaq istəmirəm. Dayıdənin bədbəxtini heç bəxti gətirməyib ki. Yox, axı biz də boş yerə çox pul xərcləyirik. Biz ona kömək eləyə bilərik. Sən nə danışırsan? Mən öz cib xərcliyimi güclə ödəyirəm. Gedim indi papadan pulu güclə qoparıb, Mehdi nədir, ona verim. Gör nə deyir, bir sənlə nə olacaq? Hamı, bir mənlə nə olacaq? Mən nə edə bilərəm ki, belə düşünür. Məhz buna görə insanlarda mərhəmət azalıb, ətrafa laqeydlik artıb. Mərhəmətin yox olmağı, insanlığın yox olmağıdır. Hər kiçik də olsa, bacardığı bir şey etməlidir. Bəli, ola bilsin ki, mən azad deyən kiçik bir damlayam. Ancaq o böyük ummanlar da elə kiçik damlalardan yaran. Ey insanlar, hərəmiz nəsə edə bilərik? Deməyin ki,
Mən nə edə bilərəm? İşim ancaq mətbəxtdə olur. Bax, sən elə mətbəxtdə işləyə-işləyə insanlara yardım edə bilərsən. Sən demə ki, ancaq tikiş tikə bilərəm. Məndən bu qədər. Bax, sən dişliyin o tikişlərlə insanlığa yardım edə bilərsən. Sən öz qələminlə elə sözlər yazarsan ki, insanların başlaşmış qəlbləri əriyər. Sən rəssamsan, öz çəkdiyin rəsimlərlə insanların ehtiyaclarını elə qabarda bilərsən ki, laqeyd qalan hər kəs özünü narahat hiss edər. Sadəcə bilməlisiniz ki, əlinizdə olan heç nə sizin deyil. Sizə verilən bu qədər neymətdən bircə hissəsini könül xoşluğu ilə versəniz, əvəzini mütləq bol-bol alacaqsınız. Birləşin, birləşin, xeyir işlər üçün birləşin. Yaradan bu rəhmət damlalarını hamımızın içinə qoyur. Oyanın, oyanın, içinizdə olan bu rəhmət damlalarını oyadın. Thank you.
Dalını kestikten sonra yağış indiren ve öz merhametini yayan odur. O himayetçidir, tərifə layiqdir.